müasir görkəmiyle seçilen daha bir piyada keçidi inşa edilerek istifadəyə verildi. Belə ki, vətəndaşların avtomobil yollarını rahat ve təhlükəsiz şekilde kesmesini təmin etmək məqsədilə hazırlanmış tədbirlər planına uyğun olarak avtonaqliyyat vasitələrinin intensiv hərəkət etdiyi daha bir yoldu. Qala Pirallaha avtomobil yolunun 3,6 kilometrliyində yeni yerüstü piyada keçidi inşa edilib. Söz gedən ərazidə yolun hər iki tərəfində yaşayış massivi və orta məktəb mövcuddur. Bu səbəbdən keçid yolun sağ və sol tərəflərinə maniyəsiz, təhlükəsiz piyada gedişini təmin edəcək. Müasir görünüşü ilə fərqlənən keçidin uzunluğu 76,7 metr, daxili hündürlüyü 3 metr, keçid altı qabariti 2,5 metrdir. Piyada keçidi iki giriş çıxışdan ibarətdir. Konstruksiyası metal, bəzək materialı alüminium kompozit panel və örtükdən ibarət olan yerüstü piyada keçidində fiziki məhdudiyyətli insanların rahatlığını təmin etmək üçün iki müasir lift quraşdırılıb. Qeyd edim ki, 2020-ci il ərzində Respublikamızın ümumi istifadədə olan avtomobil yollarında və Bakı şəhərində 9 piyada keçidi tikilərək istifadəyə verilib. Cari ildə də bir neçə ərazidə yeni piyada keçidi tikilərək istifadəyə veriləcək. Onlardan biri Ziya Bünyadov prospektində hazırda inşa olunur və tikintisi yekunlaşmağa üzrədir. Bundan başqa daha 2 ərazidə Bakı-Şamaxı-Yevlağ avtomobil yolunun Atyalı qəsəbəsi ərazisindən keçən hissəsində və Heydər Əliyev prospektinin Qala-Pirallah avtomobil yolu ilə kəsişməsində inşasına başlanılması planlaşdırılır. Yeni piyada keçidi təhlükəsiz istismarı, ətraf mühitin qorunması, həmçinin partlayış yanğın təhlükəsizliyini təmin edən normalara, təlimatlara və dövlət standartlarına uyğun olaraq inşa edilib.